Əzizim vətənlər, bu və ya digər məsələlərlə bağlı bugün qonaqlarımız var. Rüstəm müəllim bugün qonağımız olacaqdır. Müşfiq Əhmədli qonağımız olacaqdır. Və siz biləcəksiniz ki, seçki nədir? Azərbaycan hakimiyyəti boykotun tərəfdarıdır, yoxsa namizədliklərin çoxluğunun tərəfdarıdır? Xoş gördük, Rüstəm müəllim. Sizi də, Müşfiq bəy, sənə də xoş gördük. Nə var, nə yox? Sağ olun, Qurban bəy. Tüm Azərfredum ailəsini salamlayıram. Sizi salamlayıram, Müşfiq bəyə salamlayıram. Çox razıyam. Rüstəm müəllim, deməli, başlayacaq sizdə Miras Akal kimi. Müşfiq gözləri yox. Çox sağ olun. Sizin seçkilər haqqında münasibətiniz, xalqımıza tövsiyələriniz. Buyurun, söz sizdə. Qurban bəy, seçkilərə münasibət deyəndə, demək, ən böyük nailiyyət hansını ki, insanlar əldə edib hakimiyyətlə əlaqə məsələsində də belə, o seçkilərlə əlaqə həyata keçirilir. Seçki yoxsa demək o hakimiyyətlə xalqın arasında heç bir əlaqə yoxdur. Əgər bu, başqa bunun yolu yoxdur. Bu nə vaxt baş verir? Məsələ bir neçə anlayışlar var dövlət idarə etmə sistemində də. Bunu totalitarizmdir, avtoritarizmdir, bir də demokratiyadır. Bu anlayışlar dövlət idarəçilik sisteminə aid olan anlayışlardır. Demək, müəyyən vaxtlarda, məsələ, totalitarizm nə deməkdir? Total sözündən gəlir, latın sözüdür. Demək, hər tərəfli, hər sahəli nəzarət dövlət tərəfindən. Bu totalitarizm. Demək, bütün insanın şəxsi, bütün təşkilatlar, insanların özləri hamısı nəzarət altında olur dövlət tərəfindən. Avtoritarizm, bir də demokratiya var. Demək, totalitarizmlə demokratiya arasında bir etap var. O avtoritarizm deyilir ona. O da ki, iki növü var onun. Avtoritarizm də iki növdə özünü, iki yolda özünü bir özə verir. Onun biri, demək, klassik avtoritarizm, hansı ki, ənənələr üzərində qurulmuş. Demək, bir nəsənlik var, hamı ona tabi edir birbaşa. Bir də progressiv avtoritarizm var, qurban mənim. Progressiv avtoritarizm və ona bəzən də demək, qurucu avtoritarizm deyirlər. O nə demək? Hakimiyyəti müəyyən müddət hakimiyyəti bir qrup ələ alır, ya bir şəxs ələ alır. Bir müddət keçəndən sonra ölkəni nizama salıb, nizama qanun çərçivəsində salandan sonra verir seçkilərə. Məsələn, belə oldu Cənubi Koreyada vaxtında belə oldu. Elə Çilinin özündə belə oldu. Onlar İspaniyada belə oldu. O demək hakimiyyətə gəldi, diktatorlar gəldilər hakimiyyətə müəyyən vaxt, nə bilim, 20 il, 30 il, neçə il, 15 il keçəndən sonra hakimiyyəti verdilər seçkilər sisteminə, demokratiya yaratdılar. Demək, bizdə indi gəlin, demək, totalitar quruluşların müəyyən xüsusiyyətləri var. Da? Məsələn, totalitarizm quruluşunun hansı xüsusiyyətləri var? Demək, heç bir opozisyonunuzda əks mövqesilik tam ləğv edilməlidir totalitarizm sistemində. Bu müxalifətçilik qadağanda olmaz, qəbul olunmur. Ay, çox sağ olun, minnətdaram. Müxalifətçilik tam qadağandır, heç bir müxalifətçilik ola bilməz. Ancaq hakim, partiya mı olsun, qrupa mı olsun, nə, bax budur və dövlət orqanları, ancaq budur. İkincisi, hakimiyyətə qeyri-məhdud səlahiyyətlərin verilməsi. Heç bir hakimiyyətə verilən səlahiyyətdə heç bir məhdudiyyət yoxdur. Cəmiyyətin təfəkkürünün demək müharibə relsi üzərində formalaşdırma. Daim daxili düşmən axtarışı. Lazım gələndə xarici düşməni təyin eləmək. Məsələn, daim daxili düşməni axtarırsam və lazım gələndə xarici bir düşmən özünə təyin etsən, filan kəs bizə düşməndir, dövlətə qarşı vuruşmalıyıq, qırğın eləməliyik, birlər bizi qıracaq, belə olmaz. Bax, bu belə. Növbəti göstəricisi konstitusiyanın və bütün qanunların tapdalanması. Konstitusiya və qanunun tapdalanması. Bir də qəti repressiyalar. Represiya da bizim söz deyil, düzdür. Amma sizə bunlar Azərbaycanda var, yoxsa yox, Rüstəm müəllim, bu dediyinə. Bu totalitarizmə aid dediyiniz bu şeylər var Azərbaycanda. Qurban müəllim, Azərbaycanda bunlar bu xarici əlamətlər olsa da, mən Azərbaycanın dövlət qurumunu biraz başqa cür deyirəm, ona aşağıda deyəcəm, həqiqə deyirəm. Biraz mən onu başqa cür görürəm.
Bunlar hamısı var. Bu bizim Sovetdən qalma qalıqlardır. Bunlar tək Azərbaycanda yox. Üst Pribaltik ölkəsindən başqa bir də Ukraynadan istəyirdi. Bunlar izbavitsə olsun, ola bilmədi yazıq. Başına oyunlar gəlir bu saatda. Onu axırda deyəcəm, Azərbaycan nəyə xarakteriz olur? Demək, bizim dövlət, keçmiş dövlət nə idi? Onu belə təsəvvür eləmək olar ki, məsələn, elə bir ki, bir dənə böyük panoramik zərkalada belə panoramik güzgüdür. Özə o adamı qorxudan güzgü, belə güzgə baxanda adam vahimiyə gəlir özlərinə. Elə quruluşlu güzgülər var. Elə təsəvvür eləyir ki, bu güzgü sındı, darmadağın oldu və hər yə bir qısoq düşdü. Bax, bu qısoqlar da yenə həmin o birinci güzgünün xüsusiyyətini saxlayır. Bax, bizim dövlətlər o gündə, bax, bugün o Sovet hökuməti dağılandan sonra əmələ gələn dövlət. Onlardan başqa bir təhlükə də yaranır ki, bu güzgünün qıraq səthi boyunca kəsilmə qorxusu var. Əlini kəsmək qorxusu. Bax, bu demək, bizim dövlətlər bax bu gündədir. O üç Pribaltika Respublikasından başqa olanları deyirəm mən. Demək, bu nədən belə gəlirdi bu? Niyə belə oldu? Bu imperiyaların formalaşmasından doğan bir şeydir. Nədir deyim? Başqa imperiyalar var ki, onlar metropoliyadır, bir də əyalətlərdir. Metropoliya tabi olan əyalətlər. Bu qanundur. Nədir? Pisdir. Yaxşı da bu qanun var idi. Bu metropoliyanın öz hüququ var. Əyalətin o tabi olan müstəmləkə dövlətin öz hüququ var. Onlar dövlət kimi qalırlar. İndi orada müəyyən hüquq münasibətləri var. Amma bizim bu qırmızı imperiyanın və o Rus imperiyası yarandığı gündən bunun xüsusiyyəti tamam başqadır. O demək ki, xalqların ərazisini tutduqca ora deyirdi, bura Rusiya torpağıdır. Bax, həmən bu güzgü məsələsi oradan gəlir. Ona görə oradan o, məsələ, mərkəzdən yayılan o iyrənçliklər hamısı bütün o qıraqlara da sirayət etdikdən sonra həmən o demək, o nifrət edici görüntülər qıraqlarda da özünü biruzə verdi. Bax, ona görə bizim dövlətlər bugündədir. Bunun kökü, tarixi kökü, psixoloji kökü burdandır. İndi burada niyə inəmək olar, dəyişə bilərikmi? Demək, indi əsas biz gəldik, əsas məsələmiz avtoritarizm nə deməkdir? Avtoritarizm bu, demək, fransız sözüdür, özlə təsir deməkdir. Demək, mən yuxarıda dedim, totalitarizmlə demokratiya arasında tutan bir mövqedir. Onun hansı, demək, element bazaları var avtoritarizmin? Mən deyəcəm, Azərbaycanı yaxşı tanıyanlar desin, bu element bazaları var ya yox. Demək, avtoritarizm nəyin üzərində qurulmuş olur? Belə daha yaxşı olar. Mən nəzəriyyəsi deyim, Azərbaycanı tanıyanlar desin. Olar mı? Rüstəm müəllim. Buyurun. Əzəm vətənlər, Rüstəm müəllim, bilirsiniz də indi şairdir, yazısıdır, asaqqaldır, böyük bizim ziyanımızdır. Mənim ona böyük hörmətim var. Çox gözəl bir metod kəşf edibdir. O çalışır ki, xalqın özü baş işləsin, xalq özü qiymət versin, ətrafından da baş verir. Qədim Çinlilərdə tənqidin belə bir üslubu var. Deyərdilər ki, siz ad çəkib kiminsə qəlbinə də özünə düşmən eləməyə çalışmayın. Siz həqiqətləri deyin, dillərdə özlə biləcəklər ki, bu kimə aiddir və söz sahibi özü götürəcək. Siz sözü qoyun, çıxın, gedin, narahat olmayın. İndi Rüstəm müəllim o metodu tədbiq edir, diqqətən qulaq asın. Rüstəm müəllim dedikcə, siz özünüz baxın ətrafınıza ki, Rüstəm müəllim kimdən danışır, Azərbaycana aiddir bu deyilənlər yoxsa yox? Lütfən, hamı diqqət olsun. Oğlum, mən demək, bilirsiniz nəyə görə deyirəm. Bir də qulaq müəllim, bunu bir səbəb, mən orada yaşamıram deyə, mən buradan oraya nəsə deməyim, belə düzgün çıxmır da öz aramızda. Amma mən sizə deyirəm, avtoritarizm nə olan şeydir? Siz orada baxın, var sizdə ya yox. Məndən demək sizdə yoxsa mən sizdən üzr istəyib çıxmağı bu dəqiqə hazır. Avtoritarizm birincisi nədir? Birinci göstəricisi, avtoritarizmin birinci göstəricisi. Element nəyə bazı deyək də, bunun adı element nəyə bazı var. Ekonomik cəhətdən gerdə qalma, gerisilik. Var, yox, bilmirəm. İkinci, xalqın demək, kasıb dilənsi vəziyyətində olması, xalqın, böyük əksəriyyətinin, o az qruplaşmalardan söhbət gedir. Onlar haqqında danışımız aşağıda ayrıca olaraq. Demək, üçüncüsü, olan mövcud sosial qurumun saxlanma səyi hakimiyyət tərəfindən. Qurdalama, bax, bu var, artıq şey ola bilməz. Bu səylər. İkincisi, demək, hər tərəfli dinin, mən qurban müəllim, indi gəlin belə deyək, insanlar dindar ola bilər, ateist ola bilər, mənim hamısına qarşı hörmətim var, heç kəsi mən tənqid eləmək məqsədim yox. Amma avtoritarizmin bir xüsusiyyəti var. İndi deyək, din dövlətdən ayrılır, amma avtoritarizm quruluşları elə qurulur ki, onlar dinə elə eləyirlər ki, din gəlir özünü hər yerə salır, özdə
eyrənc formada. Mən belə deyərdim onu. Demək, uydurmalar əsasında. Bir var, mən bir ya, o kitabımda yazmışam başqa bir kitabda ki, dinin müəyyən vaxtda çox böyük xidməti olubdur. İnkişaf, elmin inkişafına, məsələn, hər tərəfli. Çünki nəyə görə? O dinin doğruluğunu təsdiq etməyə çalışanlar da o onun əksini də sübut etməyə çalışır. Hamısı elm üzərində çalışırlar. Elmlə sübut etməyə çalışır. Amma bugünkü din elə bir vəziyyətdədir ki, elə nağıllar quraşdırırlar ki, onu adam belə dinləməyi özünə xəcalət sayır. Bax, bu mənada deyirəm ki, dinə hər tərəfli imkan verirlər ki, din sirayət eləsin əhalinin arasını. İndi demək, avtoritarizmə hansı xüsusiyyətlər var? Ha, biz davam eləyək. Bəli, Qurban müəllim. İndi demək, avtoritarizmin element bazasını danışdıq, onun hansı xüsusiyyətləri var? Bu elmi əsaslardır, bunu mən düşünməmişəm, mən sizə deyim, bu mənlik deyil, amma bunu uzun illərdir də, isə yüz illərdir öyrənilir, hansı əlamətlər var? Birinci, hakimiyyətin qeyri-məhdudiyyətliyi, demək, hakimiyyətə heç bir məhdudiyyət yoxdur və onun vətəndaşlar qarşısında heç bir cavabdehliyi də yoxdur. Demək, hesabat vermək deyilən şey yoxdur hakimiyyət tərəfindən, vətəndaşlar üzərində. Ancaq əsas, demək, umud gücə, gücə arxalanmaq, polis gücünə, başqa xüsusi xidmət orqanlarının qüvvəsinə arxalanmaq. Hakimiyyətin güclü formada mərkəzləşdirilməsi və demək, çox ciddi iyerarxiya quruluşu. Demək, yuxarıdan aşağıya hakimiyyətin idarə olunması, demək, bir yaxşı olmayan bir məsələ var, onu deməyəcəm, amma yuxarıdan aşağı nəzarət. Demək, indi bax, formal bir, bax, indi bu konkret siz dediyiniz suala cavab bax bu məsələdədir. Deyir, hakimiyyəti nədir, baykot olsun, olmasın. Baxmayaraq ki, ölkədə seçkilik sistemi var, baxmayaraq ki, amma bu formal xarakter daşıyır və hakimiyyət bütün qüvvəsindən çalışır ki, onu məhv eləməsə də çox güclü, demək, kəsintili eləsin, ograniçeniya qoysunlar. Demək, bax, bu seçki sistemini ograniçeniya eləmək, bax, bu deməkdir. Bir halda ki, sən özün könüllü olaraq deyirsən, getmirəm, elə hakimiyyətə də olmaz. Bilmirəm, indi bu əlamətlər Azərbaycanda var, yox, onu özün bilin, amma mən olanı deyirəm, deyirəm, bu nəzəri şeylərdir. Bəli. İndi bir şey dediyim, Qurban, onun bir əlaməti odur ki, ölkədə formal olaraq, formal şəkildə opozisiya olur. Partiyalar yaradılır, demək, profsoyuzlar yaradılır, ondan sonra SMİ, stres və masiv informasiya, demək, stres və masiv informasiya nədir? Kütləvi informasiya vasitələri. Aysa, bunlar hamısı güya ki var, güya ki, amma onlar, demək, knopka ilə işləyirlər. Bugün güclü tənqid edirsən, bugün apravdan yersən, Qurban müəllim, bunu mən sözün açığı biraz işləmişəm bu kütləvi sistemdə vaxt var idi. Primorsk Kradi Radioveşçaniyanın sexinin rəisiydim mən. Demək, bütün xarici ölkələrə veşçaniyamız var idi. Mən o konuyu içərdən bilirəm. Nə vaxt tənqid eləyirlər, nə vaxt, demək, özdə orada müəyyən qrup olur, da jurnalistlər içində müəyyən qrup, onlara deyirlər ki, nə deyirsən de, söhüşdən, tənqiddən bax. Amma lazım olur da biz deyən sözü deyəcəksin. O qədər özünü sərbəst aparır ki, hamı deyir ki, bundan yaxşısı yox. Amma elə bir vaxt gəlir ki, elə bir vaxt gəlir ki, məsələ, söhü deyirəm, o deyən özü ham onun dediyinə və inanır, amma o hakimiyyətin dediyi sözü deyir. Belə, əsas məqam, siyasətdə əsas məqam anlar. Əsas məqam, məsələ, belə bir jurnalist var, mən ona neçə dənə məktub yazmışam. Heç birinə cavab almamışam. Latin ilə Azərbaycan xalqına divan tuturdu. Eko Moskvada işləyirdi bir vaxtda. Demək, ona güya ki, o tənqid eləyir, onu, bunu. Amma lazım gələn momentdə bir dənə knopu ilə sözü deyir, nə lazımdır onu deyir. Mən onu gülürdüm, lağa qoydum. Onun məktubları hamısı bir gün vaxtımız olanda onu göndərirəm, oxuyarsınız mən ona nələr yazdığımı. Rüstəm müəllim, mən istəyirəm burada tamaşaçılar məndən tələb eləyirlər, yardımla bağlı bir deyək. Dünən mən efirdə olanda, mən sizə dedim də, 490 manat 45 qəpik hesabımızda pul var idi. Mən müraciət eləyəndən sonra tapdıq qardaşımız 5 manat keçirdi, bir bankdan 1 manat keçirdilər, milyonla 1 manat keçirdilər, dünəndən söhbət gedir.
bir bankdan 22 manat keçirdilər. Məhəmməd qardaşım 14 manat keçirdi. Məftunə 15 manat keçirdi. Təşəkkür edirəm. Dünən oldu bu şeylər. Bugün ayın 16-sında E-manatdan 10 manat, E-manatdan 5 manat, bir bankdan 2 manat, İBA Mobile 5 manat, E-manatdan 3 manat, yenə İBA Mobile'dan 20 manat, bir bankdan 1 manat, E-manatdan 10 manat. Hal-hazırda hesabımızda 604 manat pulumuz var. 604 manat pulla biz hökuməti yıxacaq. Uşaq saxlamaq olmaz. Belə bir söz istəyirəm. 604 manatla dostlar biz seçkiyə gedəcəyik. 604 manatla mən bir 15 dənə jurnalı saxlayacağam inşallah ki, rayonlarda baş verənlərdən sizə xəbər versinlər. 604 manatla da bir 203 nəfər nəzarətçi tapacağıq ki, seçkini izləsinlər. Budur, vəziyyətimiz budur. Nəsə, söz sizdə. Davam edin üstəm mənim. Demək, Qurban bəy, idarə edici elitanın yaranması, demək, bu avtoritar sistemlərdə bilirsiniz, yəni baş verir. O, hakimiyyəti ötürmə yolu ilə. Qohumlar arasında hakimiyyəti ötürmə yolu ilə baş verir. Bu bir. İkincisi də öz içərilərindən seçmə yolu ilə. Oraya başqa adamı düşmək mümkün deyil. Bax, nəyə görə bu deputatlar, məsələ, deyir, ancaq bizim siyahı ilə, nə bilim, Müşfiqət cavan oğlan da ona təsir edirsən, namaz etdiyini geri götür. Çünki o öz yollarıyla öz adamlarını qabağa vermək məqsəd budur. Bax, pravişli elit, demək, idarə edici elita qrupu ancaq hakimiyyəti ötürmək yolu ilə meydana gəlir. Başqa yolu yoxdur. Ən axırıncı əlaməti, demək, avtoritarizmin ən axırıncı əlaməti odur ki, hakimiyyətin, demək, öz-öz başına verilməsi qeyri-mümkündür. Amma bu demək deyil ki, sabah güllə borana tutasən. Yox, o da lazımdır. Bax, siz dediyiniz kimi seçki aktivliyi və öz haqqını qorumaq. Bax, bu buradan gəlir. Bu yolla olmasa başqa yolu yoxdur. Hakimiyyət, demək, avtoritar rejimlərdə hakimiyyət öz başına gedən deyil. Öz başına hakimiyyəti verən deyil. Öz başına idarə etmə orqanlarına başqa adamları buraxan deyil. O ya öz qohumları olacaq, ya öz içərilərinə kimisə seçib qoyacaqlar. Bax, bu əlamətlər budur. Bunlardan, bilmirəm, indi bu əlamətlərdən Azərbaycanda var mı, yox mu? Bax, bu indi siz bilərsiniz də, çünki orada yaşayan yoldaşlar bilir. Mən bunu deyə bilmərəm. İndi bir şey deyim, əgər bir ölkədə ki, hakimiyyət bir insana məxsusdur, ancaq bir insan idarə edir ölkəni. Demək, biz avtoritarizm formalarına, demək, bu bir neçə formalar, avtokratiya deyirlər buna, monarxiya deyirlər, bir də dinikratiya, teokratiya deyirlər, teokratiya. Bax, bu variantlardır. Bir də bu, demək, qərbə aid olanlardır. Qərbə aid olanlardır, amma şərqə aid olanlar despotiya, bir də diktatura. Despotiya demək, bu nəyə görə despotiya? Mən həqiqə deyirəm, bu despotiya, bilirsiniz, o avtokratiya, monarxiya, teokratiya, demək, məsələ, bir vaxtda o orta əsrlərdə, demək, dinin hakimiyyətçiliyi qabaqda idi, karollar idi, o karol idarə etmə sistemi idi, o monarxiya sistemi, o hakimiyyəti ötürmək, öz oğluna, nəvəsinə ötürmək yoluna girdi. Amma onlarda nisbətən yumşaq idi nə ki, bizdə şərqdə, məsələ, mən tək Azərbaycan deyəm, ümumiyyətlə şərq ölkələrində də bütün, bizim aləm bax belədir, belə qurulubdur. Demək, avtokratiyanı mən iki variantını deyədim, bir sazidatilin avtokratiya, bir də var ki, tradisiyonla bax bizimkilərdir. Onlar demək, yapışdılar, buraxmaq mümkündür. Ənənəvi. Ənənəvisilik, bəli. Demək, hakimiyyət məndədir, bu qaldı, ömrü boyu da qalmalıdır. Amma o sazidatilini, qurucu avtokratiya, avtoritarizm, onlarda mən bəyəxilər dedim də, onlar demək, hakimiyyəti müəyyən müddət saxlayırlar, ölkəni qanun reisinə qoyandan sonra özləri hakimiyyətdən gedirlər. Öz könüllərinə. Məsələn, necə Çilidə oldu, necə İspaniyada oldu və başqa Cənubi Koreyada, buyur. Rüstəm müəllim, yox, heç bir avtokratiya öz xoşuna gedib eləməyibdir və mən sizə bir şey deyim ki, əgər
vaxtı-vaxtında nəzarət olmasa, millət təşkilatlanmasa, siyasət planlaşdırılmasa əvvəzədən, istənilən avtokratiyanın monarxiya, diktaturiya keçmə təhlükəsi var. Hətta ən demokratik hərəkatlar belə əvvəlcədən planlaşdırılmasa, əvvəldən axıra qədər onun diktaturiya qarşı güya demokratik rejim qurmaq eşqi ilə yola çıxanların özlərinin də daha pis, daha ağır bir diktaturiya meyilləmələri mümkündür. Ona görə də xalq ayaq olmalıdır həmişə. Qurban bəy, bilmirəm mən belə bir nəticəyə gəlmişəm ki, indi siz dediniz çox yaxşı gözəl əlavə oldu. Mən indi elə ona bəyək, buna keçmək istəyirdim, o öz düşüncəmdir. Siz bir yurist kimi, mən bəlkə yanlışam, onu deyirəm sizə. Bu avtokratiya, avtoritarizm müəyyən vaxtda elə bir forma alır ki, o demək simbioz yaranır. Avtoritarizmlə anarxiyanın simbiozu yaranır. Bunu mən niyə belə deyirəm, bu bilmirəm, bu mənim öz belə mülahizəmdir. Nəyə görə mən bu nəticəyə gəlmişəm? Çox güman ki, mən asıq deyim bunu. Bu bizim ölkəmiz haqqında olan söhbətlərdən mən bu nəticəyə gəlmişəm. Bunu asıq deyirəm. İndiyə kimi deyirdim ki, siz özünüz bilərsiniz, onu orada var, yox özünüz. Amma mən bu nəticəyə öz ölkəmizdə sizdən, başqalarından, o yerli çıxış edənlərdən, məsələn, insanlar çıxı televizyada öz haqlarını tələb edirlər. Onlardan bu nəticəyə gəlmişəm ki, avtoritar bizdə biz avtoritarizmdə deyək çox güman ki, anarxistik avtoritarizmdir bizdə. Bu nə deməkdir? Mən bunu ya belə deyək, ola bilsin mən yanılsam. Mən yenə deyirəm. Amma bu nə deməkdir? Demək, hər bir qurum öz yerində öz avtoritarlığını qurur. Azərbaycanda siz deyən də elə. Elə mən onu deyirəm də, mən bunu Azərbaycan üzərindən götürürəm. Demək, Azərbaycana bir dövlət kimi belə baxmaq, mən açıq deyirəm, bu yaxınlarda hazırlaşım Azərbaycana gedim, yəqin buna görə mən orada gözləyib yaxşı qarşılayacaqlar hörmətlə. Azərbaycana mən belə baxıram, həqiqətən belə fikrə gəlmişəm ki, bu bir dənə federasiyadır. Demək, heç kimə tabi olmayan cinayət qurumlar federasiyası. Eşq olsun, gözəl dedi ki, əli tərəf ediniz. Heç kisə tabi olmayan. Mən bunu bilmirəm, bu dövlət və hüquq və qosudaş da prava, mən belə bir teoriya var, siz keçmişsiniz bunu nəzər məktəbdə, institutda oxuyanda keçmişsiniz. Bu, çox kümən ki, bu anlayışlar orada yoxdur. Bəli. Nə bax, bu birinci dedim ki, anarxistik avtoritarizm, nə bax, bu indi dedim, federasiya nezavisim, pristupnik qrupiro. Bax, bizim Azərbaycan dövləti bugün elə idarə olun, bizdə avtoritarizm yoxdur. Bizdə bax, o federasiyadır. İndi o kimə, necə idarə olunur, onu içəridə olanlar yaxşı bilər. Mən bu deyirəm ki, bax, belə baxmaq, mənim baxışım budur. Bəlkə ola bilsin, yalan deyirəm. Çox dəqiq görürsünüz siz onu. Oradan elədir. Hə. Deyirəm, demək, anarxistik avtoritarizmdir, anarxistik. Demək, hər bir qur, hər ministersə öz-özün avtoritardır. Hər nəşəllik öz-özün avtoritardır. Demək, indi mən bu, demək, nəyə görə deyirəm? Bir şey deyəm sizə, qurban məlum. Bu yaxınlarda böyük bir faciə baş verdi də, o milislərlə bağlı 3 nəfər, 4 nəfər güllələndi, öldü, o adam da öz-özünü güllələdi. Gəlin belə bir şəkli təsəvvür eləyək. O adam özünü güllələməyibdir, o adam özünü güllələməyib və onun üçün verirlər məhkəməyə. Yox, o məlumat əvvələ deyim, siz davam edəksiniz, o səhvdir, o özünü güllələməyibdir, o döyüşüb axıra qədər onu sanatperdən vurublar. Ha, onda tamam başqa vəziyyətdir, onda çox gözəl, onda elə kapraz məndə ənə gəlir bu. Onda elə, əgər beləsə çox gözəl, həqiqidir. Əgər onu sniper vurursa çox gözəl. Demək, istəmiblər şahid olsun. Bəli, bəli, onu vurublar. Demək, indi qulaq asın. Gəlin belə bir şəkili təsəvvür eləyək. Onu vurmayaydılar, əsir götürəyilər, aparaylar, məhkum eləyəydilər və məhkəmə. Əgər bəzi çox adamlar deyir ki, indi mən sizə bir şey deyim. Bir-iki ağız, müəyyən kütləvi informasiya vasitələri, bir-iki ağız dedilər ki, nə bilim, məhkum olunmuşdu, nə bilim, gəlirlər tutmağa, çox hörmətlə deyirlər, deyir ki, paltarında. Ondan sonra bu söhbət susdu. Demək, bunun tərəfdarları var ki, bu söhbət kəsilsin. Özə bu söhbət o qurumun özündən gəlir. Onu oraya göndərən qurumun özündən gəlir. O Daxili İşlər Nazirliyinin özündən gəlir bu. Ki, söhbəti kəsin, yığışdırır. İndi gəlin belə bir şey təsəvvür eləyək. Deyək ki, onu tutmuşlar, verirlər məhkəməyə və o adam məhkum olub. Məhkəmə belə bir qərar çıxardı. Превышение мер собственной защиты. Не-не-не. Превышение мер защиты, необходимой обороны. Превышение мер необходимой обороны.
zəruri müdafiə həddini aşma. Ay sağ ol, hə, bax, demək o adamı belə bir statı ilə məhkum edəydilər. Onda gələn dəfə o milislər gelib başqasının evini elə soxulmayacaqlar. Eşq olsun, tam doğru. Tam doğru. Başa düşürüz, mən çatdıra bilmirəm, biraz mənim də müəyyən çətinliklər var, onu çatdıra bildim də fikrimiz, başa düşdünüz nəyi demək istəyirəm. Çox gözəl deyirsiniz ki, dostlar, diqqətdən qulaq alsın, Rüstəm müəllim o qədər ciddi bir məsələyə toxundu ki, eş, mən özüm şəxsən buna fikir verməmişəm. Rüstəm müəllim deyir ki, əgər o adamı öldürməsəydilər, onu versəydilər məhkəməyə və məhkəmədə də sübut olunsaydı ki, bu zəruri müdafiə həddini aşmaqdan öldürübdü bu polisi. Ona cəmisi 3 iş verədiydilər. 3 il. Ay sağ ol, mən bilmirəm neçə il, onu mən onu demək istəyirdim, neçə il iş verir, onu soruşmaq, neçə il ona yürür. Cəmisi 3 ildir, bizim məzəlləyə 3 ildir maksimum. Abi, şu. Bu nə deməkdir? Bu deməkdir ki, o hökmdən sonra bütün polisə çatacaqdı, qanacaqdılar ki, başqasının evində bu qədər soxulmaq olmaz, səni də öldürərlər. Dostum. Bax budur, söhbət bundan gəlir Qurban bəy. Bunu demək, bu, o qurumlar ki, bunu susurlar, malamağa çalışırlar, malalamağa çalışırlar. Demək, burada iş təmiz deyil. Burada nəsə bunun rəmbəsi var. Bəli, bəli. Min dənə yalan uydururlar ki, o nə bilim resim. Bəli, o nə bilim narkoman olub, nə bilim nə olub, nə olub, nə olub. Olsun, demək, bax bu vəziyyətlər ölkənin, bax vəziyyəti belə görür. Demək, hər kəs özünə bir ağadır da. Mən məsələ burada adlar çəkmirəm. Nəyə görə? Çünki mən heç kəs haqqında deyə bilmərəm ki, filan kəs rüşvət alır, yəni inir. Mən onu deyə bilmərəm. Mənim ona ixtiyarım da yoxdur. Mən nə rüşvət vermişəm, nə rüşvət almışam heç kəsdən. Amma indi onu bəzi adamlar deyir, vermir. Əgər onu deyən varsa ki, vermişəm, onlara inana bilərəm ki, deyir, veribdir. İndi deyənlər də var. Bunda heç kim nə o rüşvət vermişəm deyənə qarşı bir qərar qəbul olunmur. Onlara inanmayın, Rüstəm müəllim, bizdə rüşvət adı yoxdur. Azərbaycanda rüşvət adı yoxdur. Adı yoxdur demək, sonda bağlayaq bu söhbəti bəlkə. Bax, indi mən sözümü nəyə gətirəm? Mən bunu bayaq bir söz işlətdim. O Federasiya Nezavisimik Pristupnik Qrupirova. Bəli. Bu tək milisdə deyil. Bunun prokuraturası da belədir. Özünü, bunun hakimiyyət hakimləri də belədir. Bunun o təzirxana işçiləri, orada bax belə, hamısı demək, heç kəsdir. Hamı öz özünə və orada belə bir vəziyyət yaranıbdır. Mən anladığım budur. Mən bunu qıraqdan görüb deyirəm, mən orada yaşamıram. O, axırıncı dəfə orada 3 günü, 4 günü qalmışam Azərbaycanda, orada 11 il bundan qalıb, orada 3 gün, 4 gün qalıb qayıtmışam. Hə, indi yenə getmək istəyirəm bu yaxınlarda, Allah qoysa. İnşallah gedərsiniz, darıxmayın. Gedərsiniz, gedərsiniz. Allah sizdən eşitsin, bir dostum var, deyir qayıdacaqsan mı? Ay, getdi la. O ləzni qardaşın sözü mədə olmasa, deyə, kişi evdədir, deyə, işlədir, gəldi, deyə, ay, gəldi, ha, ölüb, ey. Aydan getdi la. O mənim dostum var, deyir ki, yaş deyir, deyə, indi oraya getdin, qayıtmağı nətər olacaq, qayıdacaqsan mı, deyirəm, bilmirəm. İndi, Qurban bəy, İndi dövlətçilik məsələsində ümumiyyətlə, bax, bir neçə sözlə dövlətçilik məsələsindən danışaq da belə. Dövlətçilik məsələsində mən hələ zaman vaxtı institutlarda oxuyan, illərdən bəri belə bir şey var idi ki, biraz da göbut formada deyirdim, dövlət nəyə başa? Sürdə öz aramızda şalarla söhbət edirdik. Deyirdim, mənim üçün dövlət məsələ bir 20-30 dənə dibil yığışıbdır. Hakimiyyəti uzurpu irvat edib alıb dələ. Bu dövlətdir. Bu dövlət vaxşı. Amma deyirəm, o bizim təfəkkürümüzdə olan yaratdığımız bir qurumdur. Reallıqda dövlət yoxdur. O deyirəm, insanlara tabi olmaqdan o hakimiyyət insanın belinəmdir. Və bu yaxınlarda mən çox xoşbəxtəm ki, o mənim cavanlıq illərimdə belə göbut formada dediyimi, bir dənə rus tarixçi alim var, Elmer doktordur, Dmitri Çernyşevski. O deyir ki, dövlət etə vabrajayma struktura, dövlət lüzumaya bir struktura, yoxdur dövlət. Dövləti biz təsəvvür edirik və Mücərrəd anlayışdır. Bəli, mücərrəd bir anlayışdır və biz ona hansı hüququ veririksə, biz özümüz onu biz idarə eləməliyik, biz onu nəzarə edək, o bizi yox, ay millət, ay zaman, bax dövlət belədir. Mən deyirəm, bunu mən tələbəli illərində gəlmişdim bu nəticəyə. Çox, Allaha şükür ki, bu yaxınlarda öyle bir hörməti bir alimdən, o inqilabçı Çernyşevskinin nəvəsindən
belə bir təsdiq tapdım ona mən. Ki, dövlət deyilən şey insanların nəzəriyyətində olmalıdır. Bax, bunu demək istəyirəm mən. Rüstəm müəllim, bizim efirdə tez-tez mən yazıram deyirəm, bir cümlə var. Deyir, hər bir xalq imkan verdiyi qədər haqqı tapdalanır. Hər bir xalq imkan verdiyi, sizin o dediyiniz bir fikir verir ki, dövlət insanların ona verdiyi səlahiyyətlər boyda dövlətdir. Bəli. Millət nəyə dözürsə, nəyə imkan verirsə, dövlət adına fəaliyyət göstərən bu qurum da o boyda fəaliyyət göstərir. Xalq əgər imkan verməyəcəksə, heç kəs ölkədə diktatura qura bilməz. Bizim Azərbaycan mən de, deyən olur, mən onu demək istəyirəm. Siz məndən savadlı izah edirsiniz, amma mənim demək istədiyim deyə olur. Mən dilimizə çevirəm siz deyənlə. Bəli, demək, bugünkü odur ki, bax, mən deyirəm, bayaq dediyim demək, yenə qayıtmaq istəyirəm, bugünkü Azərbaycanda avtoritarizm varmı? Avtoritarizm, o avtoritarizm, o demək, anarxistik formada olan, anarxi ilə avtoritarizm simbiyozu olandır avtoritarizmdə Azərbaycanda. Çünki avtoritarizm də bir mərfətli avtoritarizmdir. Həni. Əgər bir mərfətli avtoritarizm olsa, yenə bilərdin, axı, bilmirsən kimə, heç bir demək, qanun pozuntusuna heç yerdən bir reaksiya yoxdur. Məsələ, müəyyən bir qanun pozuntusu var da, indi deyək ki. Buna birinci növbədə prokuratura qarışmalıdır bu işə. Məsələ, o müəyyən bir telekanal sıxır, müəyyən bir qanun pozuntusundan danışır. Buna prokuraturanın reaksiyası yoxdur. Daxili İşlər Nazirinin reaksiyası yoxdur. Lazımı dövlət qurumu reaksiyası yoxdur. Elə bil ki, demək, bir boşluğa, havaya bir nəsə atırsan, elə də belə getdi bir müəyyən bir elektron siqnaldır. Buraxdın havaya getdi, bu öz-özünə o sinusoida dalğalanıb hardasa sönəcək. Bax, belə bir vəziyyətdir. Ona görə deyirəm ki, bir mərfətli avtoritarizm də yoxdur. Hər qurum öz yerində öz avtoritarizmini qurub və hər qurum öz qurumuna, hər qurum başçısı öz qurumuna, hər JEK rəisi öz JEK-inə qazanc mənbəyi kimi baxır və şəxsi mülkiyyəti kimi baxır. Bəli, tam doğru. Hətta ordu belə qazanc mənbəyinə çevrilib. Daxili İşlər Nazirliyi. Demək, kim harada nə edir, istəyir, qazanc edir. Ona görə də, məsələn, indi mən demirəm bunu, ola bilsin ki, bu iş yoxdur. Ona görə cəmaat deyir, məsələn, MV-də gətirib, mən narkotik atıb, sonra məni tutur. Bax, bu buradan gəlir, o adam qazanc eləmək istəyir, ona görə tutur. Ona görə deyirlər, MV-də, məsələn, Daxili İşlər Naziri də belə deyək. Narkotik satışını nəzarət edir. Bax, bunlar, demək, bu öz xalqına, öz iş yerinə qazanc mənbəyi kimi baxdığından irəli gəlir, bax, bu işlər hamısı. Sözümü çatdıra bildim mi? Fikrimi? Tam, gözəl, gözəl, çox gözəl. Doğrunu belədir Azərbaycanda, siz deyən kimi de. İndi, bax, indi bunu biz özümüzü, valla, nə cür qutara bilərik? Demək, bu işdən nə cür qutara bilərik? İndi mən deyəcəm, amma sizə ola bilsin ki, xoş gəlməsin. Amma deyəcəm də, mənim fikrim belədir. Mən indi belə görürəm, başqa yol görmürəm. Deyin ki, biləkdən ilə qutulmaq lazımdır. Bizə bu işdən qutarmaq üçün o Federasiya Nizavismi Pristupni Qrupravqaların, demək, heç nəsə tabi olmayan cinayətkar qurumların federasiyasını ləğv eləmək üçün biz xalq diktatorasını qurmalıyıq. Demək, buna əsl bir diktatora qurulmalıdır və o xalqın diktatorası olmalıdır. Başqa yolu yoxdur bunun. Çünki o da nədir eləmək olar? Ancaq bu seçkilər yolu ilə hakimiyyətə gəlmək, heç olmasa deputatları demək, əsl xalq nümayəndələri olsun ki, onda demək, nəsə bir xilas olma imkanı var. Amma o mümkün deyilsə onu eləyə bilməyəm. Mən belə burada yazmışam. Deputat korpusunun rəzəminit olmuş. Demək, tamamilə deputat korpusu dəyişdirilməlidir. Ona görə biz nasıl demək, əsl həqiqi diktatora qurmalıyıq. Əsl həqiqi bir avtoritarizm qurmalıyıq. Və bu avtoritarizm xalq avtoritarizmi olmalıdır. Deputat seçkiləri vasitəsilə. Ondan sonra xırda qurumları da belə demokratiyanı yaymaq mümkündür. Birinci növbədə bugün qabaqda duran əsas məsələ seçkilərdir. Bax, bununla, mən bununla demək istəyirdim, çıxış yolunu bununla görürəm.
Eşq olsun. Əgər sizin əlavəniz varsa buyurun mən dinləyim, lazım olan sualı verərəm. Təşəkkürlər, minnətdaram mən sizə. Verişimiz yavaş-yavaş sona yaxınlaşır. Ona görə də